stop. Hop stop. Hal-hazırda maşınlar Mercedes BMW-yə meydan oxuyur. Mercedes BMW-yə meydan oxuyur. Sizin də Mercedes görək. Hansı güclüdür? Siz də bilərsiniz. Qabaqdan baxanlar desin. Bəli, Sumqayıt Maşın Bazarında quşdellər bir-birinə meydan oxuyur. Siz də gəl quşdellərinizdən belə səs çıxmağını istəyirsinizsə, Vusal ustaya müraciət edə bilərsiniz. Siz Auto Egzoz Vusala müraciət edərək katalizator, səs boğucu sistemi, quşdell sistemi ürəyiniz nə istəsə öz avtomobilinizdə düzəltdirə bilərsiniz. Sizin də quruşlarınızdan belə səs çıxmağını istəyirsinizsə Vusala müraciət edə bilərsiniz.